Hələ sərt qış üzünü göstərməmiş, paytaxt Bakının saymaqla qutarmayan problemləri meydana çıxıb. Yolsuzluq, istilik problemi, kanalizasiya və s. ilaxır. Siyahını hələ uzatmaq da olar. Amma bu dəfə yolsuzluğun yaratdığı problemlərdən söhbət açacağıq. Açığı bu mənzərəni şərh etməyə söz tapmaq olduqca qəliz məsələdir. Bu yol sayəsində sakinlərin mənzil başına gedib çatmağı əməlli müşkülə çevrilib. Söhbət paytaxtın Xətai rayonu Polad Həşimov küçəsindən gedir. Gördüyünüz kimi sakinlər hər gün bu yollardan keçib ünvan başına getmək istəyirlər. Paytaxtda ucqar kənd həyatı yaşamağın özü də bir ayrı dərddir. Problemin ən pis tərəfi də odur ki, uşaqlar hər səhər məktəbə getmək üçün hasarın üstü ilə hərəkət etməli olurlar. Bəli, bu dediklərim sizdə təəccüb doğura bilər. Amma bu halı məhəllə sakinləri istəsələr də, istəməsələr də hər gün yaşamağa məcbur olurlar. Məhəllədəki palçıq və gölməçələr də axşam saatlarında tıxacın yaranmasına səbəb olur. Yəni, bir yol problemi arxasınca onlarla problemə yol açır. Rezin sapıq geyinirəm yol, sudan çıxana kimi. Oradan götürürəm uşaq məktəbə gedir. Nə qayırım? Mağazinə getmək zülümdür. Suyun içinə batırıq çıxırıq heç nə. Yağış yağanda vəbcə yollar gölmə olur. Hasara çıxırıq. Hasarın üstü ilə uşaqları biz məktəbə aparırıq. Yağış yağanda bizim vəziyyətimiz ağırdır. Bizim kanalizasiyamız yoxdur. Kanalizasiya daşır. Vəziyyətimiz çox olduqca ağırdır. Əgər yaş məktəbə gedən uşaq nə olacaq? Gedir yolun yarısından qayıdır geri. Bəzisi də yıxılır. Suyun içində qalır, qayıdır evə. Uşaq oxuyur ki, sabah yağış yağacaq indi bu məhəllədə. Bir o günümüzü bizim ağlayan lazımdır, valla. Bu yağış da yağanda qara günlərimiz başlayır. Uşaqlarımız əziyyətdir. İşə gedən, məktəbə gedən, nə bilim, körpələr, valla, cəmaat çox pis əziyyət çəkir. Yaranmış vəziyyəti ilə bağlı Xətai rayon icra hakimiyyətinə pənah apardıq. İcra hakimiyyətinin ictimaiyyətlə əlaqələr şöbəsinin müdiri Pənah İmanov deyir ki, sözügedən küçədə bir çox infrastruktur layihələri həyata keçiriləcək. Bildirim ki, sizə Polad Həşimov küçəsi ki, əvvəllər ki, Naximov küçəsi adlandı. İndi də Naximov yaşayış ərazisi deyək ki, o bir neçə il bundan əvvəl, yəni son dövrlərdə daha da gücləndirilmiş şəkildə orada abadlıq işləri gedir. Yəni bildiyiniz kimi orada artıq yol infrastrukturunda əməlli başlı yeniliklər yaradılıbdır, dəyişdirilibdir, kommunikasiya xətlərini dəyişdirilibdir. Həm Polad Həşimov küçəsinin özü artıq asfaltlanıbdır, infrastruktura dəyişiklik edilibdir və eləcə də məhəllə daxili yolların asfaltlanması nəzərdə tutulubdur və onlar həyata keçirilir mərhələ-mərhələ. Digər tərəfdən bildiyiniz kimi, deməli, həmin ərazidə Azərsu Səhmdar Cəmiyyət tərəfindən pilot layihə olaraq su təchizatının yaxşılaşdırılması ilə əlaqədar böyük işlər görülübdür. Yəni, düşünürəm ki, o müraciət edən sakinlər də yəqin ki, biraz səbirli olmalıdırlar ki, yaxın bir zamanlarda bu olan da məsələsi, yol məsələsidir deyək ki, yolun asfaltlanması məsələsidir, mərhələli şəkildə həyata keçirilir. İnanırıq ki, yolsuzluğun yaratdığı problemlər məngənəsinə düşən sakinlərin problemləri çox keçməyəcək, yaxın zamanda öz həllini tapacaq.